Gənc bloger AzərbaycanRealığı.com saytının təsisçisi və baş redaktoru Dəyanət Babayev Nərmanov rayon Ağa Neymatullah küçəsində iki nəfər tanımadığı şəxs tərəfindən döyülüb. Dəyanət Babayev qeyd edir ki, onu döyənlər sonradan avtomobilə minərək ərazini tərk ediblər. Dəyanət Babayev təcili tibbi yardım maşını ilə bir saylı xəstəxanaya müayinə üçün aparılıb. Aralandım onlardan, evə gəldim. Evə gəldiyim bir vaxtda dedim ki, gedim nənəmin təndirinin yanına ləvəngi alım. Nənəmin təndirinə gedirdim, 4 yolda yerləşən nənəmin təndirinin yanına. Ora çatmamışdan, haradasa Çudapeçkanın yanında idim. Bir nəfər şəxs mənə arxadan gəlib, əlin qoluma vurdu ki, bəs bura gəl, səndən işimiz var. Dedim, siz kimsiniz, niyə aparırsınız məni? Hələ bunu demişdim, arxadan gördüm, başımın bu istiqamətdə bir zərbə dəydi. O zərbədən sonra daha doğrusu ki, özümü itirdi. Hətta dəli kimi oldum, belə oran, o tərəf, bu tərəfə gedirdim. Ardı-ardınca qolumdan tutan gördüm ki, zərbə indirdi, ağız istiqamətində. Səbəb nə dedilər? Bax, sizdən nə istəyirdilər? Heç valla səbəb demədilər. Təxminən bir dəqiqə çəkdi, bəlkə də bir dəqiqə çəkmədi. Qolumdan tutan ağzıma bir neçə zərbə vurdu, qıçma zərbələr indirdi. Qıçma zərbə indirəndən sonra özümdən... Döyüblər, xanım, döyüblər. Sonra nə oldu, bir kəlmə deyirsən? Özümdən getdim, bir də gördüm məni adamlar yerləşdiriblər, qoyublar orada yaxınlığında, Çudapeçkanın önündə bir pilləkan var. Daha haranızı? Hansı obyektin pilləkanı? Ağzıma vurdular, başıma vurdular. Yəni bu istiqamətdə, heç bir söz demədilər, heç bir səbəb göstərmədilər. Ayağım elə bir donub işdən. Xeyr, heç bir səbəb demədilər, heç bir dəqiqə çəkmədi. Aylanda taksi şoförü əmətdim ki, bunlar hara gedirlər, filan mindilər maşına gedirlər. Öncədən tanıdığı şəxs idi. Görkəmləri yadınızdadır necə? Birinin biraz saqqalı var idi, məndən biraz çox elə saqqalı bir şəxs idi. Yəni mənim qolumdan tutamadım. Boyları necə idi? Boyları idmançı gödə, idmançı bir insanlar idi, idmançıya oxşuydular. Yəni bədənləri var idi, bəli, bəli, bəli. Heç bir şey demədən döydülər. Heç bir şey demədilər. Ona qədər hiss eləmişdiniz mi? Arxanıca kimsə gəlir, bəlkə sizi izləyir. Yox, hiss eləməmişdim. Yəqin ki, bu mənim fəaliyyətimlə bağlı ola bilər. Peşə fəaliyyəti ilə. Bəli, kimlər tərəfindən olub, necə olub, indi mən o bilmirəm. Mühafizə orqanına araşdırıb, bəlkə baxaq. Tələbiniz nədir? Bax, sizi bu vəziyyətə qoyan var. Tələbim odur ki, yəni ölkənin bu mühafizə orqanları doğru araşdırma aparsın, aparsınlar. Ümumiyyətcə, son zamanlar mənim üzərimdə olan... Nələrinizi göstərər sizə? Belə deyək, qara PR kampaniyası çoxalır. Bilmirəm nə ilə bağlıdır, kim tərəfindən bağlıdır, hansı şəxslər, kimlərin siparişidir, kimlərin göstərir. Buna qədər belə halla rastlaşmışdınız? Bir neçə dəfə olub bu belə hal. Onunla bağlı da sizin bir jurnalist xanımla probleminiz var. Yox, məncə onunla bağlı deyil. Xeyr, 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 onun gibi çatmaz bir şey. Yani, şəxsən məni döydürməyə, məni tutturmağa onun gibi çata bilmək. Mən elə insan bilmək. Həkimlər baxsın, sözünü demək Niyə xanım, nə problemi var ki? Aparaqınızı çayada baxsın. Hazırda hadisə yerinə təcili yardım çağırmışlar, eləcə də 102 xidmətinə zəng eləmişik. Təcili yardım ona, ilkin tibbi yardım göstərəcək. Bizə başı çox gicəllənir. Paparaq xəstəxanaya. Hansı xəstəxanaya? Mən gedə bilərəm Gel. Bitti. Ben tersine.